Sumqayıtda dəhşətli ailə faciəsi baş verib. 70 yaşlı kişi öz gəlininin və nəvəsinin qəsdinə durdu. Hadisənin təfərrüatları barədə irəliyən dəqiqələrdə məlumat verəcəyik. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Studiyada xəbər bələdçiniz Jailə Ədilovadır. Əvvəlcə anonslara diqqət edək. Ukrayna Silahlı Qüvvələri Kırım istiqamətində hücumlara başladı. Rusiya Müdafiə Naziri məlumat yaydı. Şuşada yeni su anbarının tikintisinə başlanıldı. İşlər nə vaxt başa çatdırılacaq? Qadın sahibkardan qeyri insani addım. Xəstə uşaqlar üçün toplanan pulu mənimsədi. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı təqdim edirik. Prezident İlham Əliyev Özbəkistan Respublikasının prezidenti Şavkat Mirziyoyev ilə görüşüb. Prezident İlham Əliyev Birləşmiş Ərəb Əmirliklərinin Ali Şurasının üzvü Ras Əl-Xeymə Əmirliyinin hakimi Əlahəzrət Şeyx Saud bin Sagr Əl-Qasimini qəbul edib. Ermənistan Delimitasiya Komissiyalarının iş haqqında Azərbaycanın əsasnamə layihəsini Azərbaycana təqdim edib. Bunu Başnazir Nikol Paşinyan hökumətin iclasında deyib. O bildirib ki, əsasnamə layihəsi bu yaxınlarda Azərbaycana təqdim olunub. Biz bu sənədə cavab gözləyirik, deyən Paşinyanın sözlərinə görə Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin imzalanması üzrə işin 3 mərhələsi artıq geridə qalıb. Xatırladaq ki, Nikol Paşinyan fevralın 16-sında hökumət iclasında bəyan etmişdi ki, İrəvan sülh müqaviləsi ilə bağlı öz təkliflərini Azərbaycan tərəfinə çatdırıb və bununla da işin növbəti mərhələsi tamamlanıb. Türkiyədə baş verən zəlzələdən sonra keçirilməsi planlaşdırılan prezident və parlament seçkilərinin təxirə salınacağı ilə bağlı iddialar yayılıb. Nəhayət, qardaş ölkə lideri bu iddialara öz münasibətini bildirib. Şunu iyi bilin ki, bu millət inşallah vaxt gəliyor, 14 Mayıs'ta gereğini yapacaqdır. Və asla bu tür kuru sıkı atanlara da prim vermeyecektir. Tabii birileri için oturdukları yerden atıp tutmak, esip gürlemek, frensiz bir şekilde konuşmak, ağzına geleni söylemek kolay. Onlar deprem bölgesine gidip sadece konuşacak, sadece poz verip dönecek, sadece kameralar önünde yaşanan acıların istismarını yapacak. Çünkü bunların sırtında ülkenin yükü, milletin sorumluluğu, insanların vebali yok. Biz söylediğimiz her şeyi yapmakla, yaptığımız her şeyin hesabını vermekle mükellefiz. Bir ildən çoxdur davam edən Rusiya-Ukrayna müharibəsinin aqibətinin necə olacağını təxmin etmək mümkün olmasa da, Ukrayna prezidenti son çıxışlarından birində münaqişənin Kırımın azad olunması ilə başa çatacağını bildirmişdi. Rusiya Müdafiə Nazirliyindən verilən məlumata görə, Ukraynalılar artıq Kırım istiqamətində hücumlara başlayıb. Ukrayna Silahlı Qüvvələri Kırım Yarımadasına pilotsuz uçuş aparatları ilə hücum edib. Bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi General-Leytenant Igor Konashenkov məlumat verib. O bildirib ki, hücumun qarşısı alınıb. Ukraynanın 6 pilotsuz təyyarəsi Rusiyanın hava hücumundan müdafiə sistemləri tərəfindən vurulub. İtkilər yoxdur, deyə Konashenkov bildirib. Qeyd edək ki, daha əvvəl Ukrayna prezidenti Volodymyr Zelenski bildirmişdi ki, müharibə Kırımın azad olunması ilə başa çatacaq. Xatırladaq ki, yarımada 2014-cü ildə Rusiya tərəfindən ilhaq olunub. Min 504-cü ildə Şah İsmail Xətainin sifarişi ilə tikilən İrəvan qalası əsrlər boyu keşməkeşli ömür sürüb. Ötən əsrin 30-cu illərində tamamilə dağıdılan qalanın memarı Rəvanqulu xanın tarixdəki ilk portreti təqdim edilib. Müzik
Şah İsmail 1504-cü ildə Rəvanqulu xanın qarşısına önəmli və bir o qədər də strateji bir məqsəd qoyurdu və o tələb eləyirdi ki, İrəvan qalası tikilsin və elə həmin ildə 1504-cü ildə İrəvan qalasının tikintisinə başlanılır və Rəvanqulu xan İrəvan qalasını 7 il ərzində tikib təhvil verir. Lakin bundan sonra, yəni tikiləndən sonra 14 dəfə İrəvan qalası müxtəlif dağıntılara məruz qalır və sonuncu dəfə isə ötən əsrin 30-cu illərində ermənilər tərəfindən İrəvan qalası tamamilə dağıdılır. Qeyd eləyək ki, Rəvanqulu xanla bağlı heç bir tarixi mənbələrdə nə rəsim, nə də görüntü yox idi. Lakin Azərbaycanın görkəmli rəssamı Rıza Afşar tarixi mənbələrdə qeyd olunanlara əsasən Rəvanqulu xanın portretini hazırlayır. Bir daha qaydacıyıq və Azərbaycan bu gün bu icmamıza gəlişi günüdür. Əlbəttə o zaman foto, rəssam işi, təsvir bizə gəlib çatmayıb. Biliriz ki, o vaxt din qadağ eləmişdi insan təsvirini. Mən öz, belə deyək, təxəyyülüm, öz təsəvvürüm, fantaziyam budur ki, mən bu xanı belə gördüm. Belə zəhimli, belə əzəmətli. Mən belə gördüm və necə alındı, ta bunu ictimaiyyət, tamaşaçılar qiymət verəcək. Daha sonra Rəvanqulu xanın portreti təqdim olunub. Əməkdar rəssam Rıza Afşar portreti Qərbi Azərbaycan icmasına hədiyə edib. Sahibində, 500 il bundan qabaq Şah İsmail Xətainin tapşırığı ilə Zəngi çayının sahilində indiki İrəvan şəhərinin yerində Çuxsat Bəylərbəyliyi ərazisində İrəvan qalasının təməlini qoyan Rəvanqulu xanın portretinin təqdimat mərasimi keçirildi. Bu Qərbi Azərbaycan icmasında bizim keçirdiyimiz növbəti tədbirlərdən biridir. Elə hesab edirəm ki, bugün Rəvanqulu xan Qərbi Azərbaycan icması ocağına qayıtdı və gün o gün olsun ki, biz İrəvan şəhərinə, öz tarixi torpağımıza, dədəbaba yurdumuza qayıdaq. Mənfur düşmən tərəfindən 30 illik işğal dövründə torpaqlarımız talanıb, saysız hesabsız mina və partlamayan hərbi sursatlarla çirkləndirilib. Vətən müharibəsində qazanılan şanlı qələbədən sonra işğaldan azad olunan ərazilərimizdə olduğu kimi Ağdamda da mina təmizləmə prosesi sürətlə davam etdirilir. İşğaldan azad olunan digər ərazilərimizdə olduğu kimi Ağdam şəhərində də sürətli mina təmizləmə prosesi həyata keçirilir və biz hazırda Azad Qaraqoyunlu Ağdam magistral qaz kəmərinin keçdiyi ərazidəyik. Qeyd eləyək ki, burada da ANAMA tərəfindən sürətli mina təmizləmə əməliyyatı aparılır və təbii ki, bütün bunlar böyük qayıdışa bizi bir addım daha yaxınlaşdırır. Ərazilərdən aşkarlanan mina və partlamamış hərbi sursatlar tam zərərsizləşdirilir. Diqqət, 5-1 sayında partlayış olacaq. 5, 4, 3, 2, 1. Ümumilikdə 20-ci ilin noyabrından bugünə qədər 68 min hektardan çox ərazi təmizlənərək son istifadəçilərə təhvil verilmişdir və bu təmizləmə əməliyyatları zamanı 82 mindən çox mina və partlamamış hərbi sursat aşkar olunaraq zərərsizləşdirilmişdir. Qadınların seçim mərhələsi həyata keçirilir. Bu bir qədər müddət lazım olacaq. Birinci seçim başa çatmalıdır. Orada seçimdən sonra onlar treninglərə cəlb olunacaq. Treninglərdə iştirak edib müvəffəqiyyətlə imtahan verən qadınlar mina axtarma fəaliyyətinə cəlb olunacaq. Ermənilər 30 il ərzində yaşayış massivləri ilə yanaşı, həm də strateji əhəmiyyətli obyektlərin olduğu ərazilərə mina və hərbi sursatlar bastırıb. Həmin ərazilərdən biri də Xaçın beton suvarma kanalının keçdiyi ərazidir ki, burada işğal dövründə erməni vandallığına məruz qalıb. Əlavə edək ki, axtarış prosesinə canlı qüvvə və xüsusi texnikalarla yanaşı, mina axtaran itlər də cəlb edilib. Allah.
Daha sonra Ağdam Konferans Mərkəzində minalardan və partlamamış hərbi sursatlardan təmizləmə üzrə işçi qrupunun mina təmizləmə prosesinin sürətləndirilməsi istiqamətində iclası keçirilib. Tədbirdə çıxış edən əlaqələndirmə qərargahının İdarələrarası Mərkəzinin katibliyinin rəhbərinin müavini Sultan Hacıyev mina təmizləmə sahəsində Azərbaycanın çox böyük təcrübəyə sahib olduğunu qeyd edib. Sultan Hacıyev həmçinin əlavə edib ki, Avropa İttifaqı ilə yanaşı Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, Macaristan və digər ölkələr və beynəlxalq təşkilatlar da mina təmizləmə işlərində ölkəmizə böyük dəstək verir. Mədəniyyət paytaxtımız Şuşada iki hissədən ibarət su anbarı tikilir. Şəhəri fasiləsiz su ilə təmin edəcək yeni anbarın cari ilin sonuna kimi istifadəyə verilməsi planlaşdırılır. Şuşanın içməli su təchizatının yenidən qurulması davam etdirilir. Burada olan mövcud xətlər ermənilər tərəfindən tamamilə dağıdılıb məhv edilmişdi. O xətləri qısa müddət zəminində bərpa elədik. Şuşa şəhərində yerləşən Azərbaycan ordusunun içməli su ilə təmin etdik. Hal-hazırda su anbar sahəsi yaradılıb. Yanvar ayından biz həmin yaradılmış su anbar sahəsindən Şuşa şəhərini içməli su ilə tam təmin edirik. Şuşa şəhərini 24 saat fasiləsiz, dayanıqlı içməli su ilə təmin etmək üçün Daşaltı kəndi ərazisində 26 min kub su tutma malik yeni su anbarı tikilibdir. Gördüyünüz bu su anbarı vasitəsilə Şuşa şəhəri tam olaraq içməli su ilə təmin edilir. Layihəyə uyğun olaraq Şuşada 2 ədəd mərkəzi su anbarının tikintisinə başlanılıb. Bu anbarlardan biridir. Bu Şuşa şəhərinin ən yüksək nöqtələrindən biridir. Burada toplanan su öz axınlı rejimdə Şuşa şəhərində istehlakçılara heç bir elektrik enerjisinin asılı olmadan paylanacaq. Və bu anbarların olması şəhərin dayanıqlı su təchizatının aparılmasına imkan verəcək. Əgər magistral xəttdə hər hansı bir qəza baş verərsə, nasos stansiyasında bir nasosda problem yaranarsa və ya da ki elektrik enerjisi təchizatında hər hansı bir qısa müddətli fasilə baş verirsə, artıq bu anbarın ehtiyatlarını istifadə eləməklə Şuşa şəhərində suyun kəsilməsi halları baş verməyəcək. Qeyd edək ki, su anbarı dəniz səviyyəsindən 1406 metr hündürlükdə yerləşir. Azərbaycanda görünməmiş bir hadisə yaşanıb. Belə ki, bələdiyyə sədri Ağsu rayon icra başçısını məhkəməyə verib. Səbəb isə başçının onun gördüyü işləri məsxəriyə qoymasıdır. Məsələnin detalları barədə sıradakı sujetdən tanış olacaq. Ağsuda bələdiyyə sədri rayon icra hakimiyyətinin başçısını məhkəməyə verib. Buna səbəb icra başçısı Rövşən Bağırovun rayonun Gəgəli kəndində səyyar qəbulu zamanı yaranan mübahisə olub. Bələdiyyə aidiyyəti olmayan məsələlərin üzərindən danışmağa başladılar. Hətta mənim güya bələdiyyə büdcəsinin Avropada xərclənməsi ilə bağlı yəni bir iddia atıldı ortaya. O hadisənin hamının gözünün qarşısında olub və mən oranı yəni o təhqir olunmuş şəkildə tərk eləmişəm. Həmin günü bunu ictimailəşdirdim və ondan sonra da deməli məhkəməyə müraciət elədim. Həm şərəf və ləyaqətimin alçaldılması ilə bağlı müraciət elədim, həm də vəzifə səlahiyyətlərinin aşılması ilə əlaqədar məhkəmə müraciətində təzminat da istəmişəm. Qeyd edeyim ki, bütün bu iclasın, yəni video materialı var. Yəni cənab başçı iclası çəkdirib bir neçə dəfə mən bu şəkildə müraciət eləmişəm, həmin video materialı ala bilməmişəm. Səslənən iddialarla bağlı Ağsu rayon icra hakimiyyətinin mövqeyi isə belə oldu. Kəndi prezidenti inkişaf üçün nəzərdə tutulmuş torpaq sahəsini yaxın qohumların adına təmizkənd imimci yaradaraq həmin sahədə taxıl əkimində aparılmış, toplanmış məhsul barədə kənd əvəzində heç bir məlumat verməmişdir.
Həyətiyanı torpaq sahəsinə ehtiyac olan vətəndaşlara isə torpaq sahəsinin verilməməsi, Bəhalının bələdiyə 4 il, 5 il bundan əvvəl olan borcların kütləvi sürətlə Aksuda yon icra və probas şöbəsi xətti ilə üzərinə əlavə faizlər gəlməsi, onların pensiyalarına, əmək haqlarına yönəldilməsi, əmlakına həbs qoyulması, bələdiyə sədrinin çox vaxt işdə olmaması, Bakı şəhərində yaşaması, aylarla xarici ölkədə olması və bir çox digər iradlar kənd sakinləri adından bildirilmişdir. Həmin görüş zamanı Fariz Xəlili heç bir təhqir olunmuyor. Video görüntü var deyəndə bilmem, söz çəkilib, nə çəkilib, müraciət edir, baxar o müraciət. Hər halda məsələyə hüquqi müstəvidə qiymət veriləcək. İnsan övladı öz tamahı ilə imtihana çəkilir. Bəzi insanlar bu imtihandan uzaq çıxmır və öz tamahının qurbanı olur. Talasimiyadan əziyyət çəkən uşaqların müalicəsi üçün toplanan vəsaiti mənimsəyən sahibkar qadın kimi. Talasemiya xəstəsi olan uşaqlar üçün toplanmış vəsaitləri mənimsəyən qadın həbs edilib. Müəyyən olunub ki, Urmet Help və My Doctor adlı şirkətlərin sahibi Nuridə Seyidova uşaqların əməliyyat edilməsinə dəstək adı ilə valideynlərdən külli miqdarda vəsait toplayaraq mənimsəyib. Şəxs polis əməkdaşları tərəfindən müəyyən olunaraq saxlanılıb və barəsində Cinayət Məcəlləsinin 178-ci dələduzluq maddəsindən cinayət işi açılıb. Qeyd edək ki, araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Sumqayıtda dəhşətli ailə faciəsi baş verib. Qaynata öz gəlinini və nəvəsini baltalayıb. Polis artıq 70 yaşlı kişini saxlayıb. Faktla bağlı araşdırmalara başlanılıb. Sumqayıtda ailə faciəsi baş verib. Şahbala Mirzə Məmmədov gəlini 40 yaşlı Sevinç Məhərrəmova və 9 yaşlı nəvəsini baltalayıb. Məlum hadisə 4-cü məhəllə, bina 27/28, yəni gördüyünüz bu mənzildə baş verib. Belə ki, 70 yaşlı kişi gəlini və nəvəsi ilə mübahisə etdikdən sonra onlara kəsici alətlərə xəsarət yetirərək xəstəxanalıq edib. Qonşuların verdiyi məlumata görə Sevinç Məhərrəmovanın həyat yoldaşı Ruslan Mirzə Məmmədov Rusiyada işlədiyinə görə onlar bir müddət uşaqların babası Şahbala Mirzə Məmmədovla birgə yaşayırmış. Hadisə qadının 3 az yaşlı uşağının gözü qarşısında baş verib. Köməyə yetişən qonşular yaşlı kişinin əlindən baltanı alıb, yaralıları isə xəstəxanaya yerləşdiriblər. Bir yerdə yaşayırdılar. Bəs oğlu harada idi o kişinin? Rusiyada yaşayır? Yox, işləməyə dedi. Bilmirsiniz, nə üçün də o? Baxdım, tamat yığışıbdır burada, polis mansiyonu gördüm, söhbələr. Yəni, o kişini tanıyordun ümumiyyətlə? Belə uzaqdan zorla. Sumqayıt tibb mərkəzindən də hadisə ilə bağlı açıqlama verilib. Sumqayıt tibb mərkəzinin təcili tibbi yardım xəstəxanasına daxil olan 1983-cü il təvəllüdü və 2014-cü il təvəllüdü şəxslərlə bağlı bildirir ki, hər iki xəstəyə təpə nahiyəsinin açıq yarası diaqnozu qoyulub. Neyrocərrahiyyə şöbəsində müalicələrə davam etdirilən pasiyentlərin vəziyyəti orta ağır olaraq qiymətləndirilir. Keçirilən tədbirlərlə Şahbala Mirzə Məmmədov saxlanılıb, faktamalı araşdırma aparılır. Qarabağda yaşayan ermənilərlə Azərbaycan rəsmilərinin ilk görüşü diqqəti cəlb etdi. Xüsusən bu görüşdə müzakirə olunan məsələ xüsusilə maraqlı idi. Söhbət bu ərazilərdə yaşayan ermənilərin cəmiyyətimizə reinteqrasiyası prosesindən gedir. Bəs bundan sonra nələr baş verəcək? Əməkdaşlarımız məsələni araşdırıblar, birlikdə izləyək. Azərbaycan Qarabağda öz torpaqlarına sahib çıxdığı kimi, indi də öz vətəndaşlarına sahib çıxır. Azərbaycan nümayəndə heyətinin Qarabağda yaşayan erməni sakinlərin təmsilçiləri ilə görüşməsi də bunun əyani sübutudur. Əbəs yerə deyil ki, görüş zamanı Qarabağda yaşayan erməni əhalinin Azərbaycana reinteqrasiyasına dair ilkin müzakirələrə xüsusi yer verilib. Bu baxımdan ilk addımın atılmasını yalnız müsbət hal kimi qiymətləndirmək olar. İlk növbədə bölgənin təhlükəsliyinin gücləndirilməsinə yönəlib və mövcud problemlərin öyrənilməsi, müzakirəsi, həll yollarının axtarılması yönündədir. Digər qeyd olunmalı məsələ bundan ibarətdir ki, Ermənistanın media segmentinin, sosial şəbəkələr istifadəçilərinin nə qeyd etməsindən asılı olmayaraq bu bizim etnik ermənilərlə təmaslarımızın bir göstəricisidir və bölgədə sülhün daha da dayanıqlığının artırılmasına yönəlmişdir.
Sir deyir ki, Ermənistan Ali Siyasi Rəhbərliyi və Qondarma Qurum Qarabağla bağlı qərar vermək iqtidarını itirib. Ona görə də erməni sakinlərin rəsmi Bakı ilə birbaşa danışıqlara getməsi onlar üçün ən optimal variantdır. Çünki özləri də yaxşı başa düşürlər ki, mövcud şəraitdə uzun müddət yaşamaq ağlabatan deyil və Azərbaycanın Qarabağ üzərindəki hakimiyyətini tanımaq, o cümlədən reintegrasiya prosesində birbaşa iştirak etmək lazımdır. Bundan sonra nə qədər də Azərbaycan daxilində separatizmin mövcudluğunu qoruyub saxlamağa, separatizm elementlərini daim inkişaf elətdirməyə, separatçıları ayaqda saxlamağa çalışan qüvvələr hansı fəaliyyəti göstərməsi nasıl olmayaraq, Azərbaycanın Qarabağ bölgəsi bundan sonra çox sürətlə Azərbaycana reinteqrasiya prosesinə cəlb olunacaqdır, qoşulacaqdır və biz yaxın günlərdə, yaxın müddətlərdə, yaxın aylarda bu istiqamətdə daha ciddi müzakirələrin, daha ciddi nəticələrin şahidi ola biləcəyik. Bu, Azərbaycanın sərhəd bütövlüyünü və ərazi bütövlüyünü təmin etdikdən sonra sərhədlərimiz daxilində dövlət suverenliyimizi təmin etmək istiqamətində çox ciddi və uğurlu bir gedişimizdir. Qeyd edək ki, Prezident İlham Əliyev 59-cu Münhen Təhlükəsizlik Konferansında bu məsələni nəzərə alaraq normallaşma prosesinin iki istiqamət üzrə inkişaf etdirildiyini bildirmişdi. Azərbaycanla Ermənistan arasında sülh danışıqları davam etdirilir. Tərəflər arasında təmas mövcuddur. Sənədlərin mübadiləsi həyata keçirilir. Lakin Ruben Vardanyan Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi ərazini tərk etdikdən sonra orada yaşayan və Azərbaycan vətəndaşları olan erməni sakinlərlə təmaslara start veriləcək. Martın 1-də keçirilən görüş də sözü gedən təmasın təzahürüdür. Dəyərli tamaşaçılarımız, xəbərlərin bugünə olan yekun buraxılışını izlədiniz. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı xidmətinizdədir. Xəbərlərin növbəti buraxılışlarında yenidən görüşmə ümidi ilə sağlıqla qalın.